Meyxanaçılar üçün biz məsələn show biznes nümayəndələri, digər sənət adamlarında bu qədər görmürük olduqları bölgə, zonaya görə adlarının təqdimatını, amma daha çox bu meyxana ustadlarına, söz xiridarlarına aiddir ki, bu təxəllüslərlə tanınırlar. Çox mu önəmlidir, mütləqdirmi bölgələri, zonaları təbliğ etmək, mən filan yerdənəm, yəni mən bu zonadan çıxmış bir meyxanaçıyam? Buyurun, bir-birinizə deyin, hamı danışacaq. Orxan bəydən başlayaq. Gözəl mövzuya toxunduz, gözəl mövzudur. Bu, əslində, bizim biraz da yaralı yerimizdir. Bu, niyə? Çünki biz hamımız Azərbaycanlıyıq. O vaxtı bu meyxana yarışması keçirilirdi, neçə illər bundan əvvəl. Orada elə bil ki, meyxançılar anket doldururdular da, neçə yaşı var, harada yaşayır. O, harada yaşadığı yeri yazırdılar adının qabağından. Yəni, elə meyxançılar var ki, məsəl üçün, biri mən özüm məsəl üçün, mən əslən Lökbatandan deyiləm. Orada yaşadığıma görə sadəcə adımı yazıb Orxan Lökbatanda, elə-elə də qalıb, elə də tanıyıb zaman. Düzdürmə, orada göz açsam da, orada böyüsəm də, amma mən əslən məsələn imişildənəm. Mehdi məsəl üçün masalıdandır. Amma sizi məsələn Lökbatan... Hə, elə bilirlər də. Yəni, çünki adın qabağından o vaxtı yarışda ki, elə yazıldı, elə təqdim olundu, elə ondan sonra hamı elə bildi. Amma ki, fərq yoxdur, orada bizimdir, burada bizimdir. Yəni, əslində, meyxançıların çoxu olduğu bölgədən, məsələn, hansı bölgədəndirsə, hansı rayondandırsa, hansı şəhərdəndirsə, o ad yazılmır, yaşadığı ünvan yazılır, məsəl üçün. Yaşadığı ünvan haradır, oranı təmsil edir də, bildiniz necə? Demək, o meyxana yarışı özülünü qoyub bunu. Hə, bəli, o təməli 2001-2002-ci ildə o qonşu kanalların birində meyxana müsabiqəsələri başlayırdı təzə-təzə keçirilməyə. O vaxtdan bu yana elə nə yazıldı, elə ki, məsəl üçün, Əziz Mehman var, salamlayırıq Mehmanı. Mehman şəkilidir, amma Mehman Əhmətdir tanıyırlar onu, məsəl üçün. Ələkbər dostumuz var, salamlayırıq. Ələkbər saraylıdır, deyil, Ələkbər Yasamallı. Yasamallı da böyüb çünki ona görə. Yəni... Bax, nə yaxşı ki, mən astım bu mövzunu. Bildik kimlər. Düz danışın, əslində o deyil, düz danışın. Amma bir dənə mövqəyə toxunum ki, müğənnilərdə daha çox olduğu üçün müğənnilər, onlar məcburdur ki, yer adı götürə bilmirlər. Məsəl üçün, bir bölgədən görə neçə müğənni var. Amma meyxançılar az olduğuna görə, məsələn, hər bölgədə bir dənə olar, ya iki dənə olar, çox olmaz. Ən çox Maştağada olub, o da yəni orada kökünü tapdığına görə orada olub. Amma belə, məsəl üçün, hər yerdə bir dənə, iki dənə, yəni uzaq iki dənə meyxanaçı olub. Ona görə, elə Maştağa, məsəl üçün, mən Balayəli Maştağa, Orxan Lökbatan, Mehdi Masallı, Sadıq Bakinski, yəni, bunu yox idi ya, mən tapmışam. Orxan da düzgün qeyd elədi, Balayəli də düzgün qeyd elədi. Mən özüm Əhmətdə böyümüşəm. Yəni, çox adam bir də görsə, mənə yazırlar ki, Mehdi Masallı doğrudan mı Masallıdandır? Yox, elə-belə də qoymamışıq ki. Bizdə meyxana deyən çox idi. İndi hərə bir... Amma qınamayın insanları, çünki indi eşitliklərimiz tam fərqli-fərqli bölgələrdən. Məsəl üçün, mən Əhmətdə yaşayıram. Amma bizdə uşaqlar çox idi, meyxana deyənlər çox idi. Hərə bir olurdu da, həm də biz deyəl... Mən deyəlsindən sonra meyxana deməyə başlamışam. O dövrdə də o həm bir mod kimi idi, bir dəb kimi idi ki, məsəl üçün, meyxana bir döyüşdə əslində. Yəni, mən filan yeri təmsil edirəm. Söhbəti yox, ümumilikdə Azərbaycanı yox, amma bu meyxanada belə bir yarış da var idi. Yəni, mən masallı şairəyim. Yəni, oradan dəstək olsunlar deyə. Bəli, bəli. Orada Mehdi çoxdur, Mehdi. Yox, Mehdi bir dənədir meyxanada. O da masallı Mehdi. O da mənəm, hə? Bəs Sadıq bəyim fikirlərim bilək. Sadıq nə vaxtsa olub mu Sadıq Bakinski? Yox, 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 belə bir şey yoxdur. İndi Balayəli zarafat edir. Tapdım onun üçün də. Ancaq da Bakıdan oxuyur. Ceyhundur bizim dostumuz, onu da sağlanır. Ceyhundur Bakinski. O vaxt uşaqlar tək səbir verilişi var idi, yadınıza gəlirsə tək səbir verilişi, hələ deyirlər ki, Sadıq tək səbir deyəndə bilirlər ki, kimdən söhbət edir. Biz onunla tanıyırıq Sadıqı, bəli, o adla tanıyırıq.